Salyan Neftçala rayonlarında Kür çayında suyun səviyyəsi sürətlə artır. Bir neçə gündür intensiv yağan yağışlar səbəbindən çayda suyun səviyyəsi Salyanda 1 metr, Neftçalada isə 50 sm qalxıb. 2010-cu ildə aşqınlarından sonra Kür çayında suyun səviyyəsinin belə sürətlə qalxdığını görən olmamışdı. Doğrudur, müxtəlif vaxtlarda çayda suyun səviyyəsində qalxmalar, enmələr olub, daha çox da enmələr. Son bir neçə ildə Kürdə suyun səviyyəsi xeyli aşağı olduğundan yay fəslində nasusların fəaliyyəti aşağı düşmüşdü. Nəticədə kənd təsərrüfatı bitkilərinin suvarılmasında bir sıra çətinliklər yaranmışdı. Amma son günlər ölkəmizin ərazisinə fasiləsiz yağıntıların düşməsi Kür çayından da yan keçmədi. İntensiv yağışların yağması təkcə dağ çaylarında deyil, eyni zamanda Kür çayına da öz təsirini göstərdi. Hazırda çayın aşağı axın hissəsində suyun səviyyəsinin sürətlə artımı müşahidə olunur. Əvvəllər Kürün səviyyəsi çox aşağı idi, həddindən zafı aşağı idi. İndi hal-hazırda yağışların qalxmağı ilə əlaqədar Kürün səviyyəsi çox yuxarıdadır, həddindən zafı yuxarıdadır. Çətinlik çəkirik su vuranda. Həddindən zafı. Motorları çəkmişik hal-hazırda dala. Hələ bir təhlükəsi yoxdur, ancaq suyun səviyyəsi artır. Son bir həftədə çayın Salyan rayon ərazisindən keçən hissəsində suyun səviyyəsi artaraq 1 metrəyə çatıb. Son 3 gündə qalxmaların müşahidə olunduğu Neftçala rayonunda isə Kürdə suyun səviyyəsi 50 sm artıb. Kürdə suyun indiki səviyyəsi hələlik hər iki rayon üçün təhlükəli deyil. Amma bəzi yaşayış məntəqələrində sakinlər hər dəfə Kürdə suyun səviyyəsi qalxıb enəndə şəxsi təsərrüfatlarını suvarmaqdan ötürü çayın qırağında quraşdırdıqları su nasoslarını gah geri, gah da irəli çəkərkən çətinliklərlə üzləşməli olurlar. Çayda suyun səviyyəsi durmadan artır. Mütəxəssislərin fikrincə, artım bu templə davam edərsə, hər iki rayon üçün təhlükə yarana bilər. Aygün Əliyeva, Vüqar Məlikov, Salyan.